bu yola bak hele sen öyle bir gör yollar yakında lan. Yaşayış yok de yaşayış. Yol yoksa yaşayış da yok de. Buraba her iki aydan bir 400 manat buraba maşının peredokuna kaçacak lan bir. Gazım, benzinim hamısı buradan, ışığım buradan. Karta pul vermalıyam. Ne bileyim pensiyonu buradan almalıyam. Ne bileyim hamısını buradan almalıyam. Yol yaman gündə yaman didardı. Sabirabad rayon Hacıbəbir və Qardaşkənd kəndlərinin sakinləri kəndlərinin unudulduğunu deyirlər. Media TV-yə müraciət edən sakinlər bildirirlər ki, buralar unudulub. Belə olmasaydı, bu kəndlərin də yeni quraşdırılmış yolu, apteki, terminalı və mavi qaza təminatı olardı. Yaşlı nəslin nümayəndələri bildirirlər ki, pensiyanı almaq üçün 30-40 kilometr məsafəni qət edərək rayon mərkəzinə və digər yerlərdə olan bankomatlardan pul çıxarırlar. Sakinlər onu da qeyd edirlər ki, Sabirabad rayon icra hakimiyyətinə dəfələrlə bu kimi problemə görə müraciət ediblər, amma müraciətləri ilə maraqlanan yoxdur. Yerli hökumət rayon mərkəzindən kənarda yerləşən kəndləri mövcud problemi ilə maraqlanmır. Həsanov Rafiq, Səfxan oğlu, qardaşlıqda yaşayıram, qardaş. Bizim bu yolumuz var bugün de. Gazımız yok, yolumuz yok. Ondan sonra sana deyim, terminal yoktu, pensiya almak için bankomat yoktu. Ondan sonra, bak yolumuz da var bugün de. Mektebe uşaqlar gidip gelebilmir. Bu vəziyyətimiz budur. Heç yerde bakmır bu işe. Kətdə o Sabirabadın en geride kalmış kendisi kimi sayılır bura. Biz yaşayabilmirik. Bizə də bir yolumuz olsun, onun sayı qazımız olsun, terminalımız olsun. Bax, qoca kişidir, gedir pensiyasını almaqdan ötürü. Mən bu yolla, bu yolla. Mən getməliyəm, daha. Geymişəm paltarı, daha. Mən nə fərq edim bu yolu ki, mən gedim o dədəmin pensiyasını alım gətirim. Sabirabad rayonunun Hacıbəbir kəndi. Ozi Mikayıl Cəbrayiloğlu. Bizim bu yolumuz yaman gündədir, qardaş. Bak görürsünüz, bu yol gedib gəlmək mümkündür. Bizim nə bankomatımız var, nə milyonumuz var. Tələbəm var, mənim nəvələrim məktəbdə oxuyur. Mən nə pul ötürə bilirəm, nə pul götürdə bilərəm. Nə də mənim ora getmək üçün plan qədər mən benzin işlətməliyəm. Mən saat yarıma güclə çıxıram Vladimir Rukka. Bu yolumuz var bu haldadır bizim. Bu vəziyyətdə. Prezidentimizdən xahiş edirik ki, bizə köməkli eləsinlər, yardım eləsinlər. Bizim yolumuz yoxdur, qardaş. Bankomat çıx köməkli eləsinlər. Sonra milyonumuz yoxdur, köməkli eləsinlər. Biz nə qədər bu, hansı devirdə yaşayırıq biz? Deməli, bizim şikayətimiz odur ki, xahişimiz odur ki, birinci ölkə başçımızdan bizim yolumuz yox, qazımız yox, kəndimizdə aptek yox, terminalımız yox, bankomatımız yox. Yəni, çox çətinlik çəkirik. Yəni, bir sakin olaraq, yəni, çox çətinlik çəkirik. Onun üçün bizim xahişimiz odur ki, bizim öncə qazımızı, yolumuzu, terminalımızı, bankomatımızı yoxdur. Aptekimizi yoxdur. Xahiş edirik ölkə başçısından. Bu, yəni, bu işə bir dənə əncam qılsınlar. Çox xahiş edirik. Sakin